Şirvanda qəribə hadisə baş verib. Hadisə şəhər ərazisindəki yeganə şadlıq sarayında baş verib. Belə ki, toy mərasimi zamanı istifadə edilmiş tüstü yayan pirotexniki vasitə qonaqlar arasında zəhərlənməyə səbəb olub. Nəticədə 6 nəfər xəstəxanaya yerləşdirilib. Onların vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdiriliblər. Necə oldu hadisələr? Toyda oldu. Olsa valla toyda idi o. Bir yəni qızıqlanma baş verdi. Bir dənə askıraq gəldi camaata. Birdən-birə. Yəni hər halda yeməkdən deyil idi bu. Bir mənalı olaraq bu görünür ki, nə də bu təbii qaz, maya qazdan da deyil idi. Bu göz yaşardıcıdır və hansısa bir o qazlar var da, balon qazları, zəhərləyici insanları. Bu qazdan baş verdi. Bunu hər kəs də bilir. Yəni biz də hiss edirik. Çünki indi orqanizmə söhbət var. Bizi zəif tutduğu kimi bir neçə nəfər adamlar var ki, sudurqası olan insanlar birinci onları təsir edir. Və gördüyünüz kimi Şirvan xəstəxanasında bir 30-a yaxın necə deyirlər, vəziyyəti pis olan insanlar. Nəsə orada bir part, nəsə yox, heç bir belə iz əlamət olmadı. Reanimasiyada olan yəni, sakitsənə, sakit ölüm deyirlər. Yəni belə bir şey terrordur, yəni sakit terror. Kimsə nəsə atdığı bura, üstünüzdə. Hər halda kimsə bunu bu restoranı öz özündən bu divardan yararlanmır da bu. Kimdənsə şübhələnmədilər amma. Şübhələnə bilmərik təbii ki. İndi istintaq gedir, yəqin ki, lazımi qurumlar öz fikrini bildirəcəklər. Yəni bizim ilkin polisə kömək məqsədi kimi, yəni ilkin məlumatımız ki, yəni orada olan şahidlərdən də bəllidir ki, yəni qızıqlandırıcı belə, yəni boğaz burun qızıqlandırması, yəni öskürək, belə halsızlıq gətirən bir belə əlamət oldu. Yəni iyisiz, yəni qoxsuz bir reanimasiyada hal-hazırda nə qədər xəstə var? Bunu yalan deyirəm, reanimasiyada mənim yerim.